Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycanın Laçın rayonu istiqamətində Qoronzurda əlavə qüvvə və hərbi texnika topluyor. Texniki müşahidə vasitəsi ilə lentə alınan videoda aydın görünür ki, Ermənistan ordusuna məxsus olan və artilleriya qurğuları daşıyan 4 Kamaz markalı hərbi maşın, həmçinin döyüş sursatları daşıyan 2 Kamaz markalı avtomobil komanda heyəti ilə birgə kolon şəklində hərəkət edir. Maraqlıdır ki, 2022-ci ilin sentyabrında Ermənistan silahlı qüvvələrinin şərti sərhəddə təxribat törətməsinə qədər olan müddətdə də Ermənlər tərəfindən analoji hərəkətlər müşahidə olunurdu. APTA və Kəlibiraza istinada xəbər verir ki, bütün bunlar Ermənistanın Qarabağ məsələsini BMT Təhlükəsizlik Şurasına müzakirəyə çıxarmağa cəhd etməklə faktiki olaraq danışıqlar prosesindən çıxması fonunda baş verir. İstisna deyil ki, Ermənistan hakimiyyəti öz beynəlxalq tərəfdaşları üçün sərhəddə yeni qanlı şou hazırlayır.